Aprelin ilk günlərində cəbhədə gedən döyüşlər zamanı şəhid olan Tərtər rayon sakini 27 yaşlı İskəndarov Nicat Bəhruzoğlu, Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmri ilə ölümündən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif olunub. Şəhidin medalı rayon ictimaiyyətinin iştirakı ilə keçirilən mərasimdə ailəsinə təqdim olunub. Tədbirdə rayon icra başçısı Müstəqim Məmmədov bildirib ki, son aprel hadisələrində Tərtər rayonu 2 şəhid verib. Nicat İskəndarov Lələtəpə yüksəkliyi uğrunda gedən döyüşlərdə xüsusi xidmətləri ilə seçilib. Düşmənə layiqli müqamət göstərən zaman isə şəhid olub. Gültəkin Əliyeva, Şamxal Cəlloğlu, Loğman İsmayılov, Dünya TV.